Durduğumuz bu arazi Yuxarı Şirvan kanalının Aksun Maşun qoludur. Bu kanal 1980-ci ildən istifadəyə verilib. Kanalın müəyyən yerləri çox yaraş sala düşmüş vəziyyətlər vardı. Beton örtüyü eroziyaya uğramışdı. Hər il bu kanalda təmir işləri gedir, əsaslı və cari təmir işləri. Gördüyünüz kimi indi hal-hazırda kanalın bu ərazisində təmir işləri aparılır, beton üzlük vurulur, qurğular təmir olunur. ...35,6 kilometre uzunluğunda olan bu kanal rayonun 37,071 hektar ərazisinin su varılmasına xidmət edən əsas su mənbəyi hesab olunur. Yay dövründə su olmayan müddətdə Yuxarı Şirvan kanalından nasoslar vasitəsilə kanala su verilir və əkin sahələrinin su təminatı yaxşılaşdırılır. Bu il kanalda 1600 metr əsaslı təmir nəzərdə tutulur. Kanalın 4 kilometrlik hissəsi artıq ötən il təmir olunub. Hazırda suvarma getmədiyi üçün maşın qolu kanalı təmirə dayanıb. Suvarmaya ihtiyac olan ərazilərə isə çaylardan su verilir. Rayon ərazisində 967 kilometr uzunluğunda suvarma kanalları var. Bundan 62 kilometri beton örtüklüdür. Təsərrüfat kanalları, magistral kanallar, 148 kilometri magistral kanallarımızdır, əsas baş kanallarımızdır. Digərləri təsərrüfat daxili kanallardır. Təmir işlərində biz çalışırıq ki, əsasən torpaq kanalları beton örtüklü eləyək, bu istiqamətdə işlərimiz gedir. Planlaşdırılır bəzi kanallar, vacib kanallar ki, baş kanallardakı torpaq örtüyü beton örtü ilə əvəz olunsun ki, çünki su itkisinin qarşısını alır, gələcəkdə suya olan tələbatı yaxşı təmin etmək üçün, yüksək səviyyə təmin etmək üçün biz kanallarda beton örtüyü gücləndiririk ki, beton örtüyü kanalların sayı daha çox olsun. Rayonda ən çox taxıl, qarğıdalı və yem bitkiləri əkilir. Son illər rayonda bağçılıq təsərrüfatları da inkişaf etdirilməkdədir. Məhsuldarlıqda ən vacib məsələlərdən biri suvarmadır. Suvarma olmasa, demək olar ki, məhsuldarlıqdan danışmağın adı yoxdur. Çünki bizim sahələr suvarılan sahələrdir. Ona görə də su demək olar ki, məhsulun təməlidir, özəlidir və demək olar ki, su ilə əmələ gələn bir şeydir. Və hal-hazırda biz suvarılan sahələrdə 25-30 sentner məhsul götürə bilirik. Hal-hazırda su şəraitinə suvarmaya ehtiyac olmadığı üçün suvarmaya başlamamışıq. Yayda suvarma suyunun zəruri olan vaxtlarında da heç bir problem gözləmirik. Çünki bu sahənin yuxarı şimal hissəsindən kanal keçir, o kanallar lildən təmizlənib, yenidən betonlanıb. Orada su olduqca biz də vaxtaşır bu bağı suvaracaq və məhsul istehsalını artıracaq. Ağsuda suvarma sahəsində görülən işlərlə yanaşı rayon ərazisindən axan və zaman-zaman yaşayış məntəqələrinə, o cümlədən əkin sahələrinə sel təhlükəsi yaradan çaylar da nəzarətdə saxlanılır. Ağsu şəhərinin mərkəzindən axan eyni adlı çayda daş-beton bəndlər tikilib. Qabaqlayıcı tədbirlər gələcəkdə də davam edəcək. Ağsu rayon ərazisində əvvəllər tikilmiş bəndlərlə birlikdə 6 kilometrdən artıq sahil qoruyucu bəndlər mövcuddur. İndi hal-hazırda gördüyümüz bu ərazidə Ağsu çayının mərkəzində sol sahildə magistral yoldan aşağı sol sahildə mövcud olan bəndlərdir. Yüksək səviyyədə tikilmiş bəndlərdir. Yəni keçən ildə 510 metr daş beton bəndi tikilib. Həm bu ərazidə, həm də aşağıda Maşatqanlı kəndi ərazisində o əkin sahələrini basan ərazilərdə 150 metrədə orada bənd tikilib. Ümumilikdə 510 metrə bənd tikilib və bu işlər hər il davam etdirilir. Rayonda, rayon ərazisində su basa bilən yerlər müəyyənləşdirilir və sahil qoruyucu bəndlərin tikintisi suvarma işləri ilə bərabər paralel aparılır. Qeyd edək ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Zaur Mikayılovu Azərbaycan Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsinə təyin olunması ilə bağlı video formatda qəbul edərkən kanalların təmiri və yenidən qurulmasının önəmli vəzifələrdən biri olduğunu söyləyib. Sovet vaxtında çəkilmiş kanalların böyük əksəriyyətinin torpaq kanalları olduğunu və onların böyük hissəsinin bu gün də fəaliyyətdə olmasını bildirib.